Bugün dərsimizdə xlor qazının alınmasını əyani şəkildə göstəriş və metallarla qarşılıqlı təsirini göstərəcəm. Xlor qazlanmaq üçün kalin xloratdan və xlorid turşundan istifadə edirik. Kalin xloratın üzərinə xlorid turş əlavə edirik. Reaksiya nəticəsində xlorun toplandığını müşahidə edirik. Alınmış xlor qazında natrium metalının reaksiyasını əyani şəkildə göstərir. Metalının xlorun reaksiyasını göstərir. Natrium metalını istədən hızlayırıq. Dəmir xlorla reaksiya edirək, dəmir 3 xlorid nəmələrə gətirir.